Bugün şəhid Yalçın Cavadov yaşasaydı ömrünün 36-cı ilini qeyd edəcəkdi. Cəsur görkəmi, döyüşlərdəki igidliyi, şücayəti ilə düşmənin qorxusuna çevrilmişdi. O, Şamax şəhərində dünyaya göz açıb, orta məktəbi bitirib hərbi xidmətə yollanıb. Xidmətdən qayıtdıqdan sonra müxtəlif sahələrdə çalışsa da, torpağa bağlılığı onu hərbiçi olmağa sövq edir. Müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi o yenidən ordu sıralarına qayıdır. Əks hücum əməliyyatı başlayanda isə hünər meydanına atlaraq vətən müharibəsindəki qələbəmizdə böyük hünər göstərir və Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. Dedim, ay Yalçın, valla sən də getdin, özü saldın ora. Dedim, ama sən nə danışırsan? Olmasın 5 oğlundan birim, ama məndən narahat olma. Olmasın 5 oğlundan bir dənəsə, elə bil mən yoxam. Nə demədi balalarım, namıqiyyət ol, nə demədi ailəm, namıqiyyət ol, nə demədim ama xəstəsən özün, namıqiyyət ol. Elə dedi ki, vətən, vətən, vətən. Ancaq sözü vətən idi. Ayın 7-si mənlə danışdı, ayın 8-i şəhid oldu. Bala acısı yamandı, ancaq şəhid anası olmaq da qürurlu bir şeydir. Mən qürurlu duyuram ki, mənim balam vətən uğrunda getdi. Elə igid vətən uğrunda getdi. Ayın 7-sinə qədər bizi ilə danışıb, son danışıq da ayın 7-sinə qədər olub. Ondan sonra zəng eləmədi bizə, əlaqə kəsildi, düşdüm, axtardım. Çox axtardım, dalıca getdim. Bütün demək olar ki, bölgələri araşdırdı, axtardı, tapa bilmirdik. Sən demək, bunlar elə şəhid küblərimiş, Füzuli istiqamətində, Seyid Əhmədli kəndində. Uşağı yuxudan oyatdı, ortancıl uşağı yuxudan oyatdı, telefonumu verdi uşağa. Mənə dedi ki, gedirəm, əgər gəlməsəm, uşağa velosiped alarsan, gəlsəm özüm alacam. Uşağa tapşırdı ki, mən gedirəm, evin kişisi sənsən. Qardaşın balacadır, qardaşınla müğayyət olarsan. Dedi ki, başımı düşdü, de evin kişisi sənsən. Evə sən baxacaqsan, bacıvan evə sən qoruyacaqsan. Bundan sonra. Atam o sözümləri deyəndə mən şey bildim ki, böyümüşəm, uşaq deyiləm. Şanlı ordumuz bir yumruq altında zəfər qazandı. Xalqımızın bu ayrılmaz birliyi isə ailədən yaranıb candan gəlir. Şəhid Yalçının bu günündə ailəsini ziyarət edənlərin arasında şəhid Xudayarın anası Radə Qurbanova da vardı. Mən özümü burada borçlu hiss elədim ki, balamın yanında olum. Yəni bu üç övlad. Onun anası, Yalçınımızın anası da hiss eləməsin ki, onlar təhdilər. Biz bütün şəhid anaları burada olmaq istəyərdik, onlarla bir yerdə. Bizim övladlarımız uzaq məsafələri yaxın eləyiblər, tanımadığımız insanları bir-biri ilə qovuşdurublar. Bunlar hamısı seçilmiş uşaqlar olub, elə bir hansısa bir missiyanı yerinə yetirmək üçün bu dünyaya gəlmişdilər. Yəni ya Yalçının anası, ya Turqutun anası, ya Xudayarın anası, Fəxrinin anası, Ərəstunun anası, Poladın anası, hamımız ancaq bu uşaqlara demək olar ki, bir onları böyütmək üçün bu dünyada yaşayırmışıq. Yəni Allah bizi bundan ötəri buyurmuşmuş. Onlar cənnət mələklərdir. Onlar Azərbaycanın xilaskarlarıdırlar. Şəhid Yalçın Cavadov göstərdiyi rəşadətə görə vətən uğrunda medalı ilə təltif olunan qəhrəmanlarımızdan biridir. O, hünər dolu şərəfli ömür yolu ilə vətənin övladı olduğunu sübut etdi. Qəhrəmanlar unudulmur. Sən də bizim üçün əbədi yaşar oldun. Azərbaycanın vətən mədəniyyətli qəhrəman oğlu. Rahat yat məzarında dolanırıq bir təhər. Hər gün vərəqləyirəm o keçmiş şəkilləri. Talihimə bir dəyaz atam olan illəri. Doğum günü mübarək mənim qəhrəman atam.